Mən sağ sözümü dedim. Ola bilməz Aydın. Aydın ola bilməz. Dayın deyir ki, Şamil hələ həyətdədir. Sənə neçə dəfə dedim boşa onu, hə? Biz boşansaq evin yarısı ona düşür. Nə var Nərgizlə aramızda? Duramın aramızda nəsə olub? Kişi idi, yanı idi arxanda. Niyə göndərdi səni bura? Soxdunuz papağımı yerə. Bir müddət deyə rayona gedəsən. Nə dedin Ayma? Bir qadın serialı bu axşam saat 21:30-da.